Allergik dermatitlərin bu dövrdə artmasının səbəbinin allergik dermatitlərin üstünə düşmür məsələn pasiyentlər. Nə bilim, Türkiyə çarə deməyək biraz da. Tutaq ki, mənə bu kremi verdilər. Məsəl üçün biz pasiyentlərdə bu ocaqlı tökülməyinlə ki, bura sarımsaq sürt çəkilib gedəcək məsəl üçün də, yəni ki, bu hissəyə yəni bu xalq dilində keçmişdə indi bəzi dərmanlar olmadığına görə keçmişdəki yenə deyirəm qidamızın indiki dövrdəki qidasının arasında çox genetik fərqliliklər var. Üstünə düşülmədiyi üçün mən bunu qaynaqlandırıram. Həm üstünə düşülmədiyi üçün, həm də ki insan orqanizması da baxın, biz COVID xəstəliyində nə gördük? Biz hal-hazırdakı yaşayan canlılar və insanlar deyə də cəmiyyətimiz COVID xəstəliyinə qarşı dirənçsiz idi, amma yeni doğulan uşaqlar COVID-ə qarşı dirəncli olurlar. Çünki niyə? Bizim orqanizmamızda mühitə adaptasiya olur. Ona görə biz mühitə adaptasiya olduğumuz zaman bizim yeni nəsildə görürük ki, daha çox allergik dermatitlər və yaxud da atopik dəri tipləri daha çox görülür. Yəni mühit də, çevrə də buna əslində qaynaq gətirib çıxarda bilir.